Mən Ağazadə Samir Yeryüzünün Mələkləri filmində Şəhid Budaqov Yusifin obrazını canlandırıram. Mən bunu da qeyd eləmək istəyirəm ki, mən özüm də vətən müharibəsi iştirakçısıyam və bu filmi təklif mənə gələndə mən çox qürur duydum ki, mən şəhidimin yəni obrazını canlandırıram. Filmdən öncə nə işlə məşğul idiniz? Filmdən öncə ofisant işləyirdim və rəhbər heyətimiz Kənan Qasımov məni gördü, bəyəndi, yəni şəhidin yəni simasına oxşadığım üçün məni bəyəndi və bu filmə dəvət elədi. Mən də çox qürurla filmdə iştirak eləyirəm. Siz evdə deyəndə ki, şəhid obrazını canlandıracağam. Evdəkilərin təəssüratı necə oldu? Cavabı nə oldu? Sizə belə deyə bilərəm ki, yəni atam həqiqətən atam özü də qürur duydu ki, yəni mən belə bir filmdə iştirak eləyəcəm. Yəni hər atanın arzusu olar ki, yəni oğlu yəni belə bir filmdə iştirak eləsin. Yəni həqiqətən anam, atam, qardaşlarım da qürur duyduq kimi mən də qürur duyuram. Hətta belə demək istəyirəm ki, mən Kənan Qasımova da yəni çox öz təşəkkürlərimi də bildirirəm. Çəkiş heyətinə, hər kəsə təşəkkürlərimi bildirirəm. Bizə dəstək olan hər kəsə də öz təşəkkürlərimi bildirirəm. Siz şəhidimiz Budaqov Yusifin evində olarkən çəkilişlər əsnasında nə çətinliyiniz oldu, nə təəssüratlar yaşadınız? Yəni belə deyim, mənim ilk işim olduğu üçün təbii çətinlik olmalıdır, amma inşallah ki komanda heyəti olaraq bütün çətinliklərin üstəsindən gələcəyik. Mənim ən çətin məqamım şəhid anası ilə qarşı-qarşıya oğlun obrazını canlandırmaq idi. Set arxası çəkilən kadrlara yarım milyondan çox insan baxıb və ən çox izlənən şəxslərdən də biri sizsiniz. Bu ilə bağlı nə deyə bilərsiniz? Yəni valla bu mənim üçün böyük bir fəxrdir ki, yəni mən sevilirəm, mən izlənirəm. Yəni məni izləyən, dəstək olan hər kəsə də öz təşəkkürlərimi bildirirəm. Sizə belə bir şey bildirmək istəyirəm ki, mənim TikTok səhifəmdə şəhid anası videoma belə bir şərh yazmışdı ki, canım oğlum, səni bu filmdə yəni canlandıran Samir oğluma təşəkkürlərimi bildirirəm. Yəni bu şərh, yəni şəhid anasının yazdığı bu şərh mənə yəni bəsdir ki, yəni mən qürur duyum. Bəs sizin Yeryüzünün Mələkləri filmi ilə bağlı təəssüratınız nədir? Sizə belə deyim ki, yəni bir kinodakı şəhid var, şəhid rolunu canlandıran var. Təbii ki, o kino yaxşı olmalıdır. Yəni ümid edirik ki, komandamızla bir yerdə ki, bu kino daha da yaxşı olacaq. Əlimizdən gələn artıqlamasından inşallah edəcəyik. Başda layihə rəhbəri Kənan Qasımov olmaqla bütün kollektivimizə öz təşəkkürlərimi bildirirəm. Hər kəsə də təşəkkür edirəm ki, yəni dəstək olursunuz, yəni izləyirsiniz bizi, sevirsiniz. Yəni, sizə də öz təşəkkürlərimi bildirirəm.